Xeyir söz, xeyir kef, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə ürəyinizdə ata günəş olsun, əziz dostlar, əziz izləyicilər və sosial şəbəkələrdə ümumiyyətlə Sovet İttifaqının çətiri altında olan bir çox medialar və sosial mediada Sovet İttifaqının tərkibində olmuş türk xalqları, türk dövlətləri onların kütləvi informasiya vasitələrində anti-qərb təbliğat aparırlar və bunu tarixən əsaslandırırlar ki, Attila, Mustafa Kemal Atatürk və yaxud da Səlahəddin Əyyubi və yaxud da belə deyək, Yavuz Sultan Səlim və Fatih Sultan Məhməd və təbii ki, Alparslan qərb ülkələrinin müharibə elan edib və qərb ülkələrinin, yəni Avropa qitəsində Şərqi Avropanı, Balkan yarımadasını, Qara dəniz sahilini, Aralıq dənizin sahilini və Viyana istiqamətinə qədər böyük bir ərazini türklər idarə edib. Və bu həqiqətdir. Təbii ki, türklər tarix boyu ədalətli bir sistem yaradıblar və bunu Avropa ölkələri də danmırlar və Avropa ölkələri də buna sayğı ilə yanaşırlar. Və xüsusilə bugün Avropa qitəsində böyük mənada rus cəsusları var və özünü təqdim edən, özünü alman kimi təqdim edən, özünü amerikalı kimi təqdim edən rus cəsusları var. Və onlar o ölkələrə sızaraq müəyyən dərəcədə bu işlərlə məşğul olurlar. Yəni PKK-nı dəstəkləyirlər, IŞİD-i dəstəkləyirlər və yaxud da ASALA-nı dəstəkləyirlər. Bütün mənalarda belə bir rəy yaradırlar ki, Avropa qitəsi türk xalqlarına düşməndir və türk birliyinə qarşıdır. Bu əslində belə deyil və bunun bir elmi səbəbləri də var. Avropa qitəsi, bilirsiniz ki, İsa Peyğəmbərin ölümündən sonra Konstantin, Roma İmperatoru Konstantin xristiyanlığı rəsmi dinə çevirdi və bununla da Roma İmperiyasının yeni bir forması, yəni ortodokslarla və katoliklər, yəni romanlar, yunanlar arasında məzhəb müharibəsi oldu və nəticədə iki toplum ayrıldılar. Və nəticədə nə oldu? Martin Luther və Calvin xristiyanlığa yeni bir məzhəb, yeni bir təriqət yaratdılar. Bu təriqətin adı Kalvinizm və Protestantizm hərəkatı idi. Və bu hərəkatdan dərhal sonra Avropada renesans yarandı və İtalyan rəssamı Leonardo da Vinci ortaya çıxdı, Giorno Bruno ortaya çıxdı, John Locke məhz liberal nəzəriyyəni yaratdı protestant hərəkatı əsasında, Thomas Hobbes və sonra Jean-Jacques Rousseau, Montesquieu, Edu Trasser, Condillac özlərinin tiraniyaya qarşı bir ideya ortaya qoydular. Montesquieu bunu respublikaçılıq ideyasını, Rousseau ictimai müqavilə əsasında etatizm ideyasını ortaya qoydu və təbii ki, Condillac və Edu Trasser isə ideologiya nəzəriyyəsini ortaya qoydu. Və John Locke, Thomas Hobbes isə Böyük Britaniyada liberal dəyərlər, liberalizm ideyasının əsaslarını qoydu. Və bununla da 1776-cı ilə Amerika Birləşmiş Ştatları yarandı. Ondan 2 əsr öncə Fransa Burjuva İnqilabı tüqan elədi və Fransa Respublika, krallıqdan Respublikaya keçdi. Və bundan 2 əsr öncə isə Böyük Britaniya Fransa əsarətindən azad olundu və özünün imperiyasını və krallığını elan elədi və konstitusiyalı monarxiyasını elan elədi. Bununla da Magna Carta deyilən bir müqavilə yarandı və Böyük Britaniya əslində yeganə ölkədir ki, Avropa qitəsində təbii ki, mütləq monarxiyaya sahib, amma teokratik olmayan konstitusiyalı bir parlament respublikaya çevrilmiş bir ölkə oldu. Təbii ki, bu tarixi bilməyən, Avropa tarixini bilməyən insanlar bilməlidir ki, Avropa qitəsində təbii ki,
Roman dil qrupu var, German dil qrupu var və Anglo-Sakson dil qrupu var. Və təbii ki, bunlar türk mədəniyyətinin, türk törəsinin təcrübələrindən, Kitab-ı Dədə Qorqud dastanlarının əlyazmalarından istifadə edərək özlərinə məxsus bir model yaratdılar və nəticədə Avropa təbii ki, Şumer mədəniyyəti əsasında özünü, tarixini və gələcəyini qurdu və özünün söz azadlığını, sərbəst toplaşma azadlığını, media azadlığını və təbii ki, insan azadlığını dayanan institutlar qurdu. Təbii ki, bu gün Human Rights Watch, Amnesty International, Freedom House bu ölkələr təbii ki, sırf təbii ki, bu kriteriyaya uyğun olan ölkələr təbii ki, bu siyahının ən yüksək səviyyəsinə qalxır. Və bu gün türk xalqlarının ən böyük problemi odur ki, bunlar bu prinsipləri rədd edirlər. Vaxtilə imperiyalar qurarkən bu prinsiplərə riayət edirdilər. Çünki təbii ki, kolonial olmayan imperiya ideyasına, imperializm yox, imperiya ideyasına, yəni etnik azlıqların hüquqlarının tanınması prinsipinə, yəni demokratiya prinsiplərinə riayət edirdilər. Osmanlı imperiyası, Qacarlar imperiyası, Babür imperiyası və bu imperiyalar dünyaya ədaləti və demokratiyanı ən yüksək səviyyəsində türk törəsinə dayanan bir modelə nail oldu. Və Səfəvilər dövlətinin, Osmanlı dövlətinin quruluşunda da bir fərqlər var. Osmanlı imperiyası özünün Roma modelini təkmilləşdirdi və Roma modelinə əsaslanan bir dövlət modelini tətbiq elədi. Özünü Roma imperiyasının bir varisi elan elədi. Çünki Bizansdan aldığı əraziləri birləşdirərək Şərqi Roma ərazisini, yəni Yunanların və Balkanların və Şərqi Avropa ölkələrini öz ərazisinə qataraq Rum imperiyasının sərhədlərini bərpa elədi. Səlçuqlu imperiyasının sərhədlərini bərpa elədi. Və bundan əlavə bir söz deyim ki, Qacarlar imperiyası da Səfəvilər və Əfşarlar imperiyası kimi qüdrətli bir imperiya idi və bu imperiyada sərhədləri yaxın şərq Fars körfəzinə qədər yayılğın bir əraziyə sahib idi. Təbii ki, Qacarlar imperiyası 1925-ə qədər, Əhməd Şah Qacara qədər hakimiyyətini sürdürdü və Səfəvilər imperiyası bilirsiniz ki, 12 Oğuz boylarının birliyinə yaranmış bir imperiya idi və bir şey deyim ki, əziz izləyicilər, əziz dostlar, Türk Dövlətlər Birliyinin təməllərində insan haqları, sərbəst toplaşma azadlığı, söz azadlığı kriteriyalarından daha çox ailə dəyərləri və milli mənəvi dəyərlər kriteriyası var və bu kriteriyalar təbii ki, Avropa İttifaqının üzv ölkələrdə yoxdur. Bu olmalı deyil. Yəni ki, bugün Avropa ailələrində dediyim o demokratiya, insan haqları, söz azadlığı, sərbəst toplaşma azadlığı kriteriyaları var və burada təbii ki, evlənən ailələr Roma hüququna dayanaraq ailələr qururlar və bu ailələrin idarə etmə sistemi demək olar ki, həmin modelə əsaslanır. Yəni, bir növ dövlət modelinə, ona görə ailə dövlətin özüdür prinsipinə bənzəyir. Və ona görə də Avropanın inkişaf etmiş cəmiyyətlərində sevgi anlayışı və yaxud da bir növ milli mənəvi dəyərlər kriteriyası fərqli bir tərkib hissəsidir. Milli mənəvi dəyərlər hər bir fərdin öz şəxsi seçimidir və bu şəxsi seçimə qarışmaq ixtiyarları yoxdur. Amma bugün türk xalqlarına baxsaq, milli mənəvi dəyərlər dedikdə şifahi xalq ədəbiyyatı, müəyyən adət-ənənələr nəzərdə tutulur və burada əsas məsələ, məsələn, qonaqpərvərlik, axsaqqala hörmət, bu kriteriyalar Avropa qitəsində insan haqlarının sərbəst toplaşma azadlığına və konstitusiyaya zidd olduğu üçün bunu ümumiyyətlə öz prinsiplərinə zidd sayırlar və bu feodal adətləri kimi təqdim edirlər və buna konservatizm kimi yanaşırlar və bu müəyyən dərəcədə dünya görüşü fərqlərini yaradır. Bilirsiniz ki, bu dəyərlər hamısı
səmavi dinlərdən gəldiyi üçün Avropanın təbii ki, dünya görüşündə buna dualizm fəlsəfəsi kimi baxıldığı üçün bu dəyərləri çürümüş və geridə qalmış bir adət kimi, geridə qalmış bir dəyər kimi qəbul edirlər. Ona görə də biz Avropaya inteqrasiya etmək istəyiriksə, birinci növbədə Avropanın qoyduğu kriteriyalara təbii ki, ailə dəyərlərindən və milli mənəvi dəyərlərdən imtina etmədən bu dəyərləri o ölkələrə yaymaqla əslində Avropa qitəsində tamam fərqli bir model təkmilləşdirə bilərik. Məsələn, İsveçrə modeli, İsveçrənin ailə modeli və Almaniyanın ailə modeli daha uyğundur, daha məhsul uyğundur və üçlərə məxsus olan İtaliyanın ailə modeli də, Şimali İtaliya və Cənubi İtaliya ailə modeli də müəyyən dərəcədə bizə tamamı uyğun bir adət-ənələrdir və burada da qonaqpərvərlik və müəyyən dərəcədə böyüklərə hörmət anlayışı var. Bir məsələni xüsusilə qeyd edeyim ki, Avropa ölkələrində xüsusilə 18 yaşdan yuxarı, yəni vətəndaşlığı alan ailə təhsili insanlar özlərinə aid xüsusi mülkiyyət seçirlər, əqli mülkiyyət seçirlər və böyüklər heç bir halda buna qarışmaq ixtiyarları olmur. Valideynlərin bu işə qarışmaq ixtiyarları olmur. Xüsusilə Norveç kimi Skandinav ölkələri, Norveçin timsalında Skandinav ölkələrində ümumiyyətlə valideynlərin, övladların daxili məsələlərinə qarışmaq ixtiyarları yoxdur. Hətta valideynlərin övladları döymək ixtiyarları yoxdur. Yəni, buna şiddət kimi, buna aqressiya kimi qiymətləndirilir. Bu baxımdan mən hesab edirəm ki, ümumiyyətlə bizdə də bu Norveç kimi və digər ölkələrin ailə modeli Azərbaycanda tətbiq edilməlidir. Xüsusilə orta əsr, feodal və İslam dəyərləri üzərində formalaşmış adət-ənələr Azərbaycan xalqına, milli mənəvi dəyərlərinə yaddır. Çünki bu, Ərəb xilafətindən gələn və Abbasilərdən, Əməvilərdən gələn adət-ənələrdir və bu, İslam dininin dəyərləri Azərbaycan xalqının ümummilli Türk xalqına məxsus olan etnik kimliyinə zərərlidir. Çünki, baxın, İslam dini bütün ibadətlərini ərəbcə icra eləyir. İstər namazı, istər orucu, istər cənazə namazını ərəbcə icra eləyir. Və Quran-ı Kərimin yayılması, Quran-ı Kərimin nazil edilməsi ərəbcə baş verir. Belə bir halda bizim öz ana dilimizdə danışmağımıza məhdudiyyət qoyula bilər. Baxmayaraq ki, Ziya Binyadov bu kitabı tərcümə elədi. Yusif Məmmədəliyev də bu kitabı tərcümə elədi. Amma təəssüf edir ki, cənazə namazları ərəbcə icra edilir və yaxud da namazlar ərəbcə icra edilir və biz bunu görürük, kör deyilik. Belə bir halda Azərbaycan Respublikasının konstitusiyasına ziddir. Ümumiyyətlə, bu bizim inteqrasiya edəcəyimiz Avropa dəyərlərinə ziddir. Ona görə də Avropa dəyərlərini pisləyən insanlar ya ruh xəstədir, ya psixoloji xəstədir, ya onlar ümumiyyətlə öz əcdadlarına, öz köklərinə bağlı deyirlər. Çünki Avropa dəyərləri heç bir xalqı asimilasiya etmir. Bugün Fransa əsarətində olan, İngilis əsarətində olan xalqlara baxsaq, heç biri asimilasiya olmayıblar. Portuqaliyanın əsarətində olan, İspaniyanın əsarətində olan, İtaliyanın əsarətində olan xalqlara baxsa, heç biri asimilasiya olmayıblar. Nə milli mənəvi dəyərlərinə, nə onların dini adət-ənələrinə, nə onların ailə dəyərlərinə toxunulmayıb. Niyə? Çünki Avropa ölkələri dünyaya ədaləti, demokratiyanı, söz azadlığını gətirib. Baxın, Amerika Birləşmiş Ştatları dünyada demokratiyanın inteqrasiyası üçün avtoritar ölkələrə, diktaturalı ölkələrə, terrorizmlə məşğul olan liderlərə qarşı əməliyyatlar həyata keçirir. Buna antiterror əməliyyatı da deyə bilərik. Məsələn, Amerika Birləşmiş Ştatları 2002-ci ildə İraqa müdaxilə eləyəndə və digər ölkələrə müdaxilə eləyəndə bu məqsədlərə xidmət edib. Amma bir məsələni deyim ki, Amerika Birləşmiş Ştatlarında Yahudi lobbisi var ki,
Onlar antisemitizm yaymağa çalışırlar və hər vəzidən türk xalqlarına qarşı nifrət yaratmağa çalışırlar. Və məqsəd etibarilə Yahudi lobbisinin təşviqi ilə, təhriki ilə Türkiyəyə qarşı böyük mənada haqsızlıq və ədalətsizlik həyata keçirilib və Türkiyə Cumhuriyyətini idarə edən baş nazir, baş qərargah rəisi, türk dünyasının böyük iş adamlarını, türk dünyasının böyük jurnalistlərini repressiya ediblər və sui-qəsd ediblər. Bu baxımdan Amerika Birləşmiş Ştatlarının həm Yahudi lobbisi, həm də təbii ki, çox deyirlər ki, orada İngiliz hegemoniyası var. Çünki İngiltərənin əsarətində olublar. Ona görə də, əziz dəyicilər, Macaristanın Türk Dövlətlər Birliyində təmsil eləməsi bunun əyani sübutudur ki, Avropa İttifaqı Türk Dövlətlər Birliyinin varlığına qətiyyən qarşı deyil. Və hətta orada Turkish Consul yazılması da bunun əyani sübutudur. Və bugün Türk Dövlətlər Birliyinin arasında IMF-nin yaranması, vizaların ləğv edilməsi və yaxud da universitetlərin yaradılması Azərbaycan Türk Universitetinin və yaxud da Özbəkistanın Qarabağa səfər edib müəyyən dərəcədə məktəbin ikincisi və universitet ikincisi Avropa İttifaqında da üzv ölkələrinin ortaq iqtisadi əlaqələrinin bir parçasıdır. Bugün Türk Dövlətlər Birliyinin iqtisadi modeli tamamilə Avropa İttifaqının iqtisadi modelidir və biz bunu inkar edə bilmərik. Bugün Türk Dövlətlər Birliyinin idarə etmə sistemi respublikadır. Və biz bunu göz görə görə niyə buna qarşı çıxırıq ki? Konstitusiyalarında təməllərində Fransanın konstitusiyası, Amerika Birləşmiş Ştatlarının konstitusiyası, Amerikanın istiqlal bəyannaməsi, Fransanın istiqlal bəyannaməsi, Böyük Britaniyanın Magna Kartası, yəni bu prinsipləri Roma hüquq sistemi, Yunan demokratiyası anlayışından yaranır və bugün Avropa qitəsində Türkiyə Cumhuriyyəti NATO-nun üzvüdür, Azərbaycan Avropa Şurası Parlament Assambleyasının üzvüdür, Macaristan Avropa İttifaqının üzvüdür. Biz bunları necə inkar edirik? Və yaxud da bugün Avropaya inteqrasiya etmək istəyən Ukrayna, Gürcüstan, Moldova xalqlarında yaşayan türklər asimilasiya olublarmı? Bugün Gürcüstanda yaşayan borçalılar, Qarapapaq türkləri öz ana dillərində danışırlar, elat məclislərini təşkil edirlər, Novruz bayramını təşkil edirlər. Kimsə hansısa Avropa ölkəsinin ordusu ora müdaxilə edirmi? Etmir. Və yaxud da Macaristan Hun qurultayını keçirir. Turan qurultayını keçirir. Orada Macaristan hökumətinin və yaxud da Macaristan üzv olduğu NATO-nun təmsilçisi buna təhdid dilinə qadağalar edirmi? Etmir. Və yaxud da uzağa getməyək. Ukrayna ərazisində Kırım tatarları var. Kırım tatarları rəsmi bəyan ediblər ki, öz ana dillərində bəyan ediblər ki, biz 70 illik Rus əsarətindən və indi Rusiya Federasiyasının baskıcı, despotik, avtoritar rejim, korrupsiyonel rejimdən canımızı qurtarmaq üçün bu referenduma yox deyirik. Biz Rusiya ilə birləşmək istəmirik. Və bugün Kırım tatarları öz milli və nəvi dəyərlərini, öz milli adət-ənələrini qoruyurlar. Bugün Avropa qitəsində Gürcüstan, Moldova və Ukrayna Avropaya ona görə inteqrasiya etmək istəyir ki, öz milli kimliklərini qorusunlar. Məsələn, Ukraynalılar Slavyan kimliyinə, deyək ki, Moldova, deyək ki, Qaradəniz ölkələrində ümumi ortaq mədəniyyətinin qorunmasına, yəni onlar da Slavyan xalqı sayılır. Yəni, Rumun dilində danışan Slavyan xalqı sayılır. Və yaxud da Gürcüstan özlərinin Qafqaz mədəniyyətinin, ümum Qafqaz mədəniyyətinin tərkib hissəsi kimi öz milli kimliyini qorumaq üçün Avropa inteqrasiya etmək istəyir. Ona görə Gürcüstan bugün xarici agentliyi ilə bağlı parlamentin verdiyi qərara etiraz edirlər. Bu ölkələr Rus əsarətindən qurtulmaq üçün Türkiyə kimi Avropa inteqrasiya etmək istəyir. Öz dövlət müstəqilliyini qorumaq naminə və legitim hakimiyyətini qorumaq naminə bunu edirlər. Və ona görə də Avropaya inteqrasiya etmək istəyən Avropa qitəsində Azərbaycan və Türkiyə var və onlar Türk Dövlətlər Birliyinin
üzvüdürlər və bu gün rəsmi olaraq Türkiyə Şimali Atlantika Alyansının 1952-ci ildən üzvüdür. Azərbaycan 2001-ci ildən Avropa Şurası Parlament Assambleyasının üzvüdür. Macarıstan isə Avropa İttifaqından əməkdaşlıq eləyir. Və bir daha qeyd etmək istəyirəm ki, əzizlər, Avropa İttifaqı əksinə maraqlıdır ki, bu birliklərin sayı, regional birliklər çox olsun. Və Avropa qətiyyən Turan adından qorxmur. Avropa əksinə maraqlıdır ki, onlar türk kimliyi ilə qalsınlar. Yəni, Avropa bugün özlərini fransız demir, ingilis demir, deyir, mən Avropalıyam. We are European deyirlər. Və bir məsələni deyim, əziz dostlar. Digər regional birliklərdən fərqli olaraq, ən təhlükəli regional birlik təbii ki, MDB, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı, Qoşulmama Hərəkatı və təbii ki, Avrasiya və Gömrük İttifaqıdır. Çünki bu birliklər əslində geridə qalmış ölkələrin bir birliyidir. Qoşulmama Hərəkatı geridə qalmış ölkələrin, iqtisadi cəhətdən zəif ölkələrin birliyidir. Və orada təsəvvür edin ki, iqtisadi göstəricilərinə görə ən aşağı göstəricilərinə sahib ölkələrin birliyidir. Və bugün təəssüflər olsun ki, 2013-cü il devalivasiyasından sonra Azərbaycan sürətlə geriləməyə doğru, iqtisadi cəhətdən geriləməyə doğru getdiyi üçün məcburən qoşulmama hərəkatının üzvüdür və qoşulmama hərəkatı müstəmləkiyə məruz qalanların birliyidir. Və biz əslində dünyaya göstəririk ki, biz həmişə müstəmləkə olmuşuq. Ərəblərin, farsların, yunanların, romalıların və rusların, farsların müstəmləkəsi olmuşuq. Biz buna özümüzü bundan reklam edirik, PR edirik. Bu düzgün deyil. Qoşulmama hərəkatının dərhal çıxmalıyıq. Qoşulmama hərəkatı əslində müstəmləkəyə məruz qalanların hərbi ittifaqıdır. Hərbi birliyidir, hərbi alyansıdır. Digər tərəfdən, Müstəqil Dövlətlər Birliyi SSR-in dağılmasından sonra, Belavez sazişindən sonra, dağılmasından sonra yaranan bir beynəlxalq təşkilatdır və bu beynəlxalq təşkilatının vahid dili rus dilidir. Siz baxın, Avropa İttifaqında 5 dildə fransız, alman, italyan, ingilis dillərində tədbirlər keçirilir və hər bir ölkə, hətta öz ana dilində belə tərcüməçi ilə birlikdə danışmaq hüququ var. Çox sevinirici haldır ki, Türk Dövlətlər Birliyi məhz bu modelə keçdi və Qırğız, Qazax, Özbək, Azərbaycan, Türkiyə öz ana dilində, öz ana türkçəsində tədbirdə çıxış edə bilir. Və bu model, təbii ki, Avropa İttifaqı bunu təşviq eləyir. Mən hətta beynəlxalq tədbirlərdə, Avropa ölkələrinin təşkil elədiyi tədbirlərdə iştirak eləmişəm. Tam məsuliyyətlə deyirəm ki, bizim dilimizə, mədəniyyətimizə, milli mənədəyərlərimizə qətiyyən etirazları yoxdur. Baxın, Azərbaycan Dövlət Televiziyası Avropadan gələn turistlər belə Azərbaycanın milli mətbəxini bəyəndiyini və hətta Avropa oyunları və Formula 1 yarışları zamanında Avropadan gələn turistlər belə Azərbaycanın çox səfalı 9 iqlim qurşağında yerləşən əlverişli coğrafi mövqeyinə sahib bir ölkədir. Azərbaycan çox zəngin mədəniyyəti, çox zəngin memarlıq abidələri ilə zəngin olan ən qədim bir toplum qeyd edir. Yəni, bu, Avropa ölkələrinin Azərbaycana saygının, hörmətin, keçmişinə, bugünə və gələcəyinə olan hörmətin göstəricisidir. Bugün Fransa liseyini bağlayan zehniyyət Azərbaycanın düşmənidir. Azərbaycan xalqının düşmənidir və cənab prezidentin düşmənidir. Vitse prezidentimizin düşmənidir. Niyə? Çünki Fransa liseyini Heydər Əliyev fondunun maliyyə dəstəyi ilə Azərbaycanda yaşayan fransızların və yaxud da Azərbaycana gələn fransızlar üçün təhsil verən yurdur və Fransa liseyindən çıxan, ümumiyyətlə, fransız mədəniyyətindən çıxan üç böyük dahimiz var. Mirzə Fətəli Axundov, Əli Merdan bəy Topçubaşov və Əhməd bəy Ağoğlu olub. Bugün biz Şuşada Əhməd Ağoğlu kimi bir dahini və təbii ki, bugün Azərbaycan parlamentar ənənəsinin əsasını qoyan, Azərbaycanı dünyada tanıdan
de facto olaraq öz dövlət müstəqilliyini 1918-20-ci illərdə Azərbaycan Xalq Cümhuriyyəti dünyada tanıda, Versal sülh müqaviləsində iştirak eləyən Əlimərdan bəy Topçubaşovu və təbii ki, Azərbaycan dramaturgiyasının banisi, Azərbaycan teatrının banisi Mirzə Fətəli Axundovun ən məşhur Dərviş Məstəri Şah Müsyo Jordan əsəri ilə və təbii ki, Aleksandr Dumanın Qafqaza Səyahət əsərində də bir fransız yazarın Qafqaza olan bir sayğının, sevginin bir nümayişi kimi qiymətləndirmək olar. Və yaxud da Qacarlar dövləti ilə fransızlar arasında çox isti bir tarixi inkişaf əlaqələri olub. Heydər Əli Fondunun Fransada Azərbaycan mədəniyyət evlərinin təşkil olunması, Paris şəhərində Muğamın təbliğində və Avropa oyunlarının təqdimatının Fransada keçirilməsi və Fransada yandırılan, dağıdılan tarixi abidələrin Luvr muzeyinin bərpasında Heydər Əli Fondunun çox müsbət təqdirə layiq bir xidmətləri olub və Fransa Respublikasının eks-prezidenti təbii ki, ölkəmizin vitse-prezidentinə Fransız regionu ordenini təqdim eləyib. Və bu baxımdan biz bu cür mütərəqqi ideyalarını vətəni olan ədəbiyyatı ilə, teatrı ilə, kinosu ilə, ətri ilə və bu gün Azərbaycanda xeyli sayda gedin geyim mağazasına və yaxud da qadın mağazalarında xeyli sayda Fransa istehsalı olan məhsullara rast gələ bilərsiniz. Və yaxud da bu gün toy məclislərində biz Fransız konyaklarını, Fransız şərablarına rast gələ bilərik. Və yaxud da qida mağazalarında biz Fransız istehsalı olan məhsullara, Fransız şokoladlarına rast gələ bilərik. Və Fransa-Azərbaycan münasibətlərinin tarixi çox qədimdir. Ona görə də bu münasibətləri qırmaq Azərbaycan Respublikasının milli maraqlarına zərərlidir və ziddir. Və ona görə də bu cür yaramaz iş görən və bu mediaya da tirajlayan yaramazları mən qınayıram. Mütləq pislənilməlidir bu əlaqələr. Bu ölkəmizin milli maraqlarına, ölkəmizin dövlət maraqlarına ziddir. Fransa Respublikasının səfirinin geri çağırılması da ziddir bizim milli maraqlarımıza. Çünki niyə? Yaxşı olardı ki, o nümayəndəni Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb, canlı yayın vasitəsilə xalqa bu məsələlərin həlli ilə bağlı konstruktiv və təbii ki, konsorsium yolu ilə məsələ həll olunardı. Fransa-Azərbaycan münasibətlərinin bilirsiniz ki, qrupunun rəhbəri Soltan Məmmədovdur. Və bu məsələ diplomatik formada, diplomatik nəzakətlə həll olunmalıdır. Və ona görə də Fransa BMT-nin Təhlükəsizlik Şurasında üzvüdür. BMT-nin 4 qətnaməsinin, Dağlıq Qarabağla bağlı 4 qətnamənin qəbul olunmasında Fransa, Böyük Britaniya kimi demokratik ölkələr və Azərbaycanla bilirsiniz ki, Fransa arasında Total şirkəti ilə Sokar şirkəti arasında neft qaz və dəmir yol əlaqələri Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum, Bakı-Tbilisi-Tar, TANAP və TAP layihələri həyata keçirilib və biz bu əlaqələri qura bilmərik. Ona görə də bu məsələləri təbii ki, sülh yolu ilə, diplomatik yolla həll edilməli idi. Ona görə də mən bu məsələləri bu cür həll olunmasının tərəfdarı deyiləm. Fransa bizim torpaqlarımızı işğal etməyib və bizim torpaqlarımıza erməniləri köçürülməyib. Bizim torpaqlarımıza Ermənistan dövlətini qurmayıb. Gəlin özümüzü aldatmayaq. Bunun tarixi həqiqətdir ki, 1805-ci ildə Kürəkçay müqaviləsi ilə Qarabağ işğal olunub. İşğal olunmuş Qarabağda, işğal olunmuş İrəvanda, işğal olunmuş Naxçıvanda 1813-cü ildə Qacar Azərbaycan Türk dövləti ilə müəyyən razılıq əldə olunub. Rusiya tərəfi şərt qoyub ki, Araç çayı boyu olaraq Şimali Azərbaycan mənimdir, Cənubi Azərbaycan sizindir. Cənubi Azərbaycan bizimdir yəni. Nəticə nə oldu?
O əraziləri tamamilə qoparmaq üçün Qarabağ, İrəvan, Naxçıvanı Türk coğrafiyasından ayırmaq üçün məhz Azərbaycanın ərazisində, Arazın o tayında olan ərazidə yaşayan Alban əsilli Qıpçaq türklərinin erməniləşmiş, yəni bu Alban məlikliklər deyilir, onları Qafqaza köçürdülər. Cənubi Qafqaza köçürdülər. 1829-cu ildə bir il sonra Ədirnə müqaviləsi ilə Osmanlı ərazisinə, Anadoluya erməniləri köçürtdülər və 1918-ci il Mart qətliamını törətdilər. 1947-53-cü ildə deportasiyanı elədilər. 1937-ci ildə repressiya elədilər, ziyalılarımızı repressiya elədilər. 1991-ci ildən 93-cü ilə qədər Dağlıq Qarabağ ərazilərini, ətrafını işğal elədilər. Kim elədi bunu? Fransa mı elədi, Rusiya mı elədi? Əlbəttə Rusiya elədi. Və Rusiyaya xidmət eləyən ermənilər elədi. Biz bunu artıq televiziya vasitəsilə açıqlamalıyıq. Baxın, qondarma erməni soyqırımı artıq Ermənistan gündəmində yoxdur. Bu, əslində, artıq Azərbaycanın Avropa ilə münasibətlərində heç bir bəhanənin olmadığını göstərir. Baxın, Qazaxın 4 kəndinin Azərbaycana qaytarılması və işğalçı Rus qoşunlarının 19-cu əsrdən sonra, 2 əsr sonra Azərbaycanı tərk eləməsi, Qafqazı tərk eləməsi böyük mənada qələbədir. Xəzər dənizinin tamamında artıq Rus əsgəri yoxdur. Xəzər dəniz sahilində 1993-cü ilin mayın 25-də rəsmən Əbülfəz Elçibəy Azərbaycan ərazisində Rus qoşunlarını çıxartdı, işğalçı Rus qoşunlarını iti qovan kimi qovaladı. Mən bunu yazarkən Rusiya xidmət eləyən casus şəbəkəsi mənim üstümə gəldi. Halbuki mən ölkə prezidentinin, ali baş komandanımızın 44 günlük qələbəsinə sevinirəm. Antiterror əməliyyatında qazandığı nailiyyətə sevinirəm. Laçın ərazisində sərhəd buraxılış məntəqəsinin, dövlət sərhəd xidmətinin buraxılış məntəqəsinin qoyulmasına sevinirəm. Zəngəzurun, Göyçənin, İrəvanın Azərbaycan ordusu tərəfindən sentyabr ayının 2022-ci ildə işğaldan azad olunmasına və bizim Aşıq Ələsgərin yurdunun, Qərbi Azərbaycan yurdunun Azərbaycan ordusu tərəfindən nəzarətə götürülməsini dəstəkləyirəm. Azərbaycan Xalq Cümhuriyyətinin sərhədlərin bərpası kimi qiymətləndirmişəm. Amma mənim zərimə gəlirlər. Biz ölkənin ali baş komandanını, dövlətimizi müdafiə elədiyimiz üçün, Rus əsarətini qəbul eləmədiyimiz üçün, Türk birliyinin tərəfdarı olduğumuz üçün, Avropa birliyinin, Avropa inteqrasiyanın tərəfdarı olduğumuz üçün bizim üzərimizə gəlirlər. Bizim cümhuriyyətimizin qurucuları Mustafa Kemal Atatürk'ün, Məhəmməd Əmin Rəsulzadənin yolu ilə getdiyimizə görə bizim üzərimizə gəlirlər. Bizim təşkilatımızın üzərinə gəlirlər. Və biz anti-Rusiya koalisiyasına, yəni Türk birliyinə və Avropa birliyinə tərəfdarıyıq. Bugün sosial mediada bir hegelçilik anlayışı ilə Türk Dövlətlər Birliyinə, Avropa Birliyinə qarşı-qarşıya gəlirlər. Bunlar qətiyyən Əhməd Ağoğlunu bilmirlər, Əli Hüseynzadəni bilmirlər, Rəsulzadəni bilmirlər, Atatürk'ü bilmirlər, Elçibəyi bilmirlər, Yusuf Akçuranı bilmirlər, Z. Göykapı bilmirlər, Hüseyin Niyatatsızı bilmirlər. Bugün Türk Birliyinə danışan fikir adamlarının 90%-i Avropa inteqrasiyanın tərəfdarı olublar. Əli Hüseynzadə təkcə, Rəsulzadəni təkcə, Atatürk Antanta dövlətlərinə qalib gələndən sonra Lozan müqaviləsi ilə ölkəni respublika elan elədi. Ölkəni parlament əsasında qurdu. Necə bunu dana bilərsiniz? Avropadan gələn hüquq sistemini, Fransadan gələn respublikaçılıq ideyasını, etatizm ideyasını tətbiq etdi. Ölkədə müəyyən institutlar yaratdı. Avropadan, Almaniyadan tip sayəsində çalışan Einsteinin rəhbərliyi altında nümayəndə heyətini ölkəsinə gətirdi. Və bugün Türkiyə fəxrlə deyir ki, mən NATO-nun üzvü kimi dünyaya meydan oxuyuram. Yaxın şərqi idarə edirəm. Orta şərqi idarə edirəm.
Türk Dövlətlər Birliyinə nəzarət edirəm. Budur Atatürk'ün qurduğu dövlət. Budur Rəsulzadənin qurduğu dövlət. Bugün Rəsulzadənin qurduğu dövlət Qarabağda öz bayrağını dalğalandırır və dünyaya meydan oxuyur ki, mən öz ərazi bütövlüyünü bərpa etmişim. Artıq öz ərazimdə heç bir xarici qoşun yoxdur. Biz bundan fəxr eləmək əvəzinə bugün medialarda anti-qərb təbliğatı aparırlar. Rusiya fobiya anlayışı adı altında Avropaya nifrət aşılanır. Baxın, bugün Avropaya inteqrasiya etmək istəyən düşüncəli insanlar, baxırıq ki, saxtakar, fırıldaqçı insanlar Rusiya pərəst mövqeyi nümayiş etdirirlər. Demokratiyan olmadığından danışırlar, seçki saxtakarlığı olduğundan danışırlar, siyasi məhbus problemindən danışırlar, uşaq pulun verilməməsindən danışırlar, korrupsiyanın olmasından danışırlar. Amma bir dəfə də Türk Birliyinin tərəfdarı olduğunu, Avropa Birliyindən tərəfdar olduğunu bildirmirlər. Çünki bunlar Avropanın tarixini bilmirlər. Avropanın keçdiyi inkişaf yolunu bilmirlər. Baxın, Avropanın qladiator döyüşü anlayışı əslində demokratiya odur. Asivata, böyük Türk filosofu Asivata buna qladiator döyüşü kimi qiymətləndirirdi, demokratiya. Xeyir-şər müharibəsi kimi qiymətləndirilir. Demokratiya odur. Demokratiya çevrənin çoxluğunu toplaya bilirsənsə, kütləni tam yığa bilirsənsə, sən demokratiya qura bilərsən anlayışı ilə əslində demokratiya mahiyyətinə, onun dərinliyinə vara bilmirlər. Demokratiyanı təbliğ edən insanlar aristokratiyanın tərəfdarı olan insanlar olub. Yunan filosoflarının böyük bir səsi aristokratiya düşüncəsində olmasaydı, akademiya yarada bilməzdi, teatr yarada bilməzdi, olimpiada təşkil edilməzdi. Və bugün, bugünün Yunanistanı o günün Yunanistanı deyil. Bir daha qeyd etmək istəyirəm ki, əziz izləyicilər, əziz dostlar, dünyada ilk demokratik ölkəni Azərbaycan qurub Türk dünyasında və Şərq dünyasında, yaxın Orta Şərqdə ilk dəfə demokratiyanı Azərbaycan qurub. Ona görə də Azərbaycanda demokratiya liberalların, millətçilərin, kommunistlərin birlikdə olduğu bir anlayışla demokratiyanı biz qurduq. Daşnaqları, menşevikləri, kommunistləri, İttihatçıları, müsavatçıları yığaraq ölkə çox rəngli bir demokratiyanı qurdu. Multikulturalizmə dayanan bir demokratiyanı qurdu. Bugün Azərbaycanda yaşayan heç bir etnik azlıq, kürdlər, ermənilər, ruslar, heç bir xalqa qarşı asimilyasiya getmir. Xristiyanlığın, İslamın, müsəviliyin yayılması üçün Azərbaycanın bütün səfalı yerlərində sinagoglar, məscidlər, kilsələr var. Və Avropa qitəsində də eyni analogiya ilə məscidlər var, kilsələr var və sinagoglar var. Və orada qanunla qorunur və o ölkələrdə ona görə terrorizm şərq toplumunda, səmavi dinlərin yayıldığı toplumlarda qədər deyil ki, Avropa ölkələrində Xristiyan hüququ var və İslam mülkiyyət sistemi Türk dünyasını inkişafdan saxlayır. Və bugün Türk Dövlətlər Birliyinin vahid, monolit olmamasının səbəbi də budur. Bugün Avropa qitəsində vahid din xristiyanlıqdır və onlar xristiyan hüququnun üzərində bir təşkil ediblər Roma hüquq sistemini təşkil ediblər və o Roma hüquq sistemi bir modeldə inkişaf edirlər. Ona görə də əziz dostlar, bugün kimlərsə Avropa dəyərlərini Azərbaycana gəlməsini, Türk dünyasına gəlməsini, bildiyimiz dəyərlərin aşınması kimi qiymətləndirirlərsə, ailə dəyərlərinin aşınması kimi qiymətləndirirlərsə, bunlar cahildirlər, nadandırlar. Ümumiyyətlə, onlar Avropada heç olmayıblar. Avropada yaşamayıblar. Baxın, mən Avropada yaşasaydım, öz adımı açardım, öz mədəniyyətimi təbliğ edərdim və bugün gerçək Turanı təbliğ edən insanlar Avropada yaşayanlardır.
İsveç'te yaşayanlardı veya Almanya'da yaşayanlardı. Çünkü orada o azadlık, iktisadi azadlık, siyasi azadlık o kadar yüksekti ki, yüksek refah o kadar yüksekti ki, insanlar hatta öz milli etnik kimliğini de böyle Türk olduğunu açıklayabilirler. Bugün otoriter ülkelerde yaşayan, Rusya'da yaşayan, İran'da yaşayan insanlar bunu takdim edebilirler. Çünkü orada asimilasyon olurlar. Bakın, bugün Fransız mekteplerini, İngiliz mekteplerini Azerbaycan'da pisleyen, yaramaz, binamus insanlar kulaklarını açıp eşitsinler. Bugün Rus mekteplerinde okuyan insanlar öz ana dille danışabilmirler ve onlar defelerle kanunları pozuplar. Ve defelerle şahit olmuşam. Metroda, ictimai yerde özlerini terbiyesiz aparırlar. Özlerini huligan kimi aparırlar. Yüksek sesle harici dilde danışırlar. Halbuki Azerbaycan Respublikası'nın konstitüsyasına göre başka dilde danışan şəxs məsuliyyətə cəlb olunmalıdır. Başqa dildə danışan şəxs bu ölkənin vətəndaşı sayıla bilməz. Azərbaycan Respublikasının dövlət dili Azərbaycan dili olduğu üçün hər bir vətəndaş bu ölkənin vətəndaşıdırsa, pasportunu daşıyırsa, ana dilimizdə danışmaq məcburiyyətində qalmalıdır. Əgər hansı bir etnik kimliyini təmsil edən Talış, Ləzgi, Avar, Udindirsə, öz ana dildə danışmaq hüququ var. Amma rəsmi tədbirlərdə Azərbaycan dilində danışmalıdır. Və bu qanunla təsbit olunmuş, 95-ci ildə qəbul olunmuş, konstitusiyada təsbit olunmuş bir hüquqdur. Ona görə əziz izləyicilər, əziz dostlar, uydurma bir fikir yaradırlar ki, Avropada hamı soyunur. Bu fikir kökündən yanlışdır. Birincisi, Şərq ölkələrində olduğu kimi cinsi tərbiyə dərsləri keçirilmir. Bugün Azərbaycanda cinsi tərbiyə dərsləri keçirilir. Bu özü hətta bugün sosial şəbəkələrdə seksualizm təbliğ olunur. Manyakçasına şou biznes aləmində bütün ailə məişət mövzusu, cinayətlərin, kriminal ailə mövzusu seksualizm. Bu yol verilməz bir haldır. Bugün Avropa ölkələrində xəbərlərin ən əsas başlığı təhsildir, səhiyyədir, sərbəst toplaşma azadlığıdır. Öz ölkələrində yaşayan asaylı xalqların öz ana dilində təhsildir. Avropanın saytlarında seksualizm təbliğ olunmur. Gəlin saytları açın, baxın. BBC kanalında, CNN kanalında, France Press kanalında, Spiegel kanalında siz bunlara rast gələ bilməzsiniz. Çünki orada məhdudiyyət var. Plus 18 yol verilməz halda. Bugün isə bizə milli mənəvi dəyərlərdən, namusdan, qeyrətdən danışan, yaramaz, İslam dinindən danışan yaramaz, tamamilə Ərəb mədəniyyətinin təsiri altında olan insanlar, Fars mədəniyyətinin təsiri olan şiələr bizə təlqin edirlər ki, Avropa ölkələri soyunmaqla məşğuldur. Avropa ölkələrində mənəviyyat yoxdur. Avropa ölkələrində ailə yoxdur. Kökündən yanlışdır və bu cahillikdir, nadanlıqdır, binamusluqdur, biqeyrətlikdir. Daha çox səsləndirərəm. Çünki bu gün bayrağımıza hörmət qoymayan, bayrağımızı təhqir eləyən, bayrağımızı Gəncədə, İmişlidə təhqir eləyən həmin insanlar özlərinin villaları var, Avropada villaları var və o villalara Avropada toxunulmaz şəkildə offshore-ları var, offshore şirkətləri var və heç birinə toxunulmuyor. Siz təsəvvür eləyin. Bu gün bir çox icra hakimiyyəti orqanlarında çalışan zəngin insanlar var, oliqarxlar var və o insanlar öz övladlarının gələcəyi üçün Avropaya təhsilə göndərirlər. Niyə? Çünki onlar istəyirlər ki, təhsil alsınlar və Azərbaycan Respublikasına xidmət etsinlər, vergilərini versinlər. Ona görə də mən heç bir hakimiyyət orqanları haqqında, nə nazirlər haqqında pis fikir söyləmərəm. Kapitalizm qaydaları budur. Kapitalizm qaydalarında təbii ki, varlanmağı bacaran,
pul qazanmağı bacaran insanların hakimiyyətidir. Ona görə də bizə keçmiş sosializmi təlqin eləyən yaramaz insanlar var, dələduz insanlar var. Acından ölürəm anlayışı ilə insanlara kapitalizmə nifrət aşılayan sosialistlər və Azərbaycanda terrorizmi təbliğ eləyən, anti-etatist təbliğatı aparan yaramaz binamuslara mən demək istəyirəm ki, sizin bu təbliğatınıza görə sizin düşüncəli insanlar cahil, nadan, xaricdən qrant almağa bacaran insanlar kimi, qaçaqmalçı kimi təqdim olunurlar. Və bir daha qeyd etmək istəyirəm ki, Azərbaycan dövləti əsrin müqaviləsi ilə özünün iqtisadi azadlığını, iqtisadi müstəqilliyini və hakimiyyətini möhkəmləndirmək və hakimiyyətin müddətini uzatmağa nail oldu və nəticədə ölkəmizin Avropaya inteqrasiya etmək üçün iqtisadi investisiyaya açıq bir ölkəyə çevirdi. Bu gün Avropa Azərbaycana yalvarır ki, bizə neftimizi verin, qazımızı verin. Biz varlı ölkə olaq, zəngin ölkə olaq, ölkəmizin rifahını yaxşılaşdıraq, onlara hüquqlarını təmin eləyək, onların iş yerlərinin açılmasına imkan yaradaq. Bu gün Avropa Azərbaycanın hesabına bu cür demokratik rejimlər qura bilir. Ölkələrdə məxməri, narıncı inqilabların, ölkədə demokratiyanın, söz azadlığını yaradır. Və bu yaxşı bir halda əslində Azərbaycanın gücündən, Azərbaycanın iqtisadi qüdrətindən, Azərbaycanın zəngin təbii sərvətləri ilə xəbər verir ki, Azərbaycan həqiqətən həm də Avropaya çox böyük töhfələr vermiş. Cahangir Cahangirovlar, Tofiq Quliyevlər, Rafiq Babayevlər, Vaqif Mustafazadələr, Üzeyir Hacıbəyovlar, Mirzə Fətəli Axundovlar, Mirzə Ələkbər Sabirlər, Məhəmmədəm Rəsulzadələr və digər tarix şəxsiyyətlərin timsalında Azərbaycan Avropaya məxsus olan mədəniyyəti ilə öz milli mənəvi dəyərlərini zənginləşdirə bilib, töhfələr verib. Biz bunları necə inkar edə bilərik? Necə bunları dana bilərik? Bu gün Azərbaycanda opera balet teatrı varsa, Azərbaycanda akademik milli dram teatrı varsa, musiqili teatrı varsa, Azərbaycanda milli konservatoriya, milli və yaxud da milli simfonik orkestr varsa, beynəlxalq muğam mərkəzi varsa, bunlar nəyin hesabına baş verib? Avropa Yenidən Qurma İnkişaf Bankının maliyyə dəstəyinin hesabına və Azərbaycanda fəaliyyət göstərən transmilli şirkətlərin maliyyəsi hesabına baş verir. Və bu gün Formula 1 yarışlarının təşkil olunması nəyin hesabına? Azərbaycanın 1994-cü ildə uğurlu əsrin müqaviləsinin hesabına, Azərbaycana gələn gəlirlər hesabına, Azərbaycan dövlətinin iqtisadi rifahının və iqtisadi gücündən yararlanaraq baş verir və Azərbaycanın xeyrinə baş verir. Azərbaycan birinci Avropa oyunlarının təşkil olunmasına Azərbaycan xeyli sayda Avropanın aparıcı investor şirkətlərini dəvət edib və onların köməkliyi ilə Azərbaycan bu layihələrə, uğurlu layihələrə həyata keçirib. Azərbaycanda turizmin inkişafına təkan verib, Azərbaycanda regional turizmin inkişafına təkan verib. Azərbaycan qazanılan gəlirlər hesabına yeni texnologiyaların ən uğurlu asan xidmət modelinin, abad xidmət modelinin, dost xidmətlərin yaranmasına təkan verib. Avropadan gələn gəlirlər hesabına Azərbaycan öz iqtisadi müstəqilliyini qoruyub saxlaya bilib və bu layihələri irəli çəkib. Və əlbəttə cənab prezidentin də uğurlu Avropa ilə yaranan iqtisadi siyasət, iqtisadi münasibətlərin hesabına, iqtisadi diplomatiyanın hesabına Azərbaycan bu illər ərzində irəliyə gedmiş ölkədir. Və Azərbaycan Davos'un iqtisadi forumun hesabatlarında ən islahatçı ölkələrin siyasında olub. Biz belə bir nailiyyətlərin hesabına Azərbaycan öz ordu quruculuğunu daha da təkmilləşdirir və NATO standartlarına cavab verən ölkəmizin müdafiə nazirimiz, hörmətli Hikmət Həsənov bunu etiraf edib ki, Azərbaycan Türkiyə Cumhuriyyətinin komanda birliklərinin hesabına NATO modelinə dayanaraq bir ordu quruculuğuna təkan verib. Və Azərbaycanın Dövlət Təhlükəsizlik Xidmətinin əks kəşfiyyat bölümündə silahlı qüvvələri yarasa bir yarasa adlı bir
bölüyün yaranmasına təkan verib. Azərbaycan müasirləşib bu il ərzində. Siz bunları görmək istəmirsinizsə, bu gün Azərbaycanın strukturlarında, xüsusilə Təhsil Nazirliyində, Xarici İşlər Nazirliyində, digər orqanlarda qərb yönümlü, qərbə inteqrasiya tərəfdarı olan xüsusi sahələrdə, iqtisadi sahədə, təhsil sahəsində Azərbaycan çox uğurlu işlər görüb və bunun ən bariz nümunəsi universitetlərə qəbulun zamanı kulikum təhsil sisteminə keçidin baş verməsi, xarici təhsil üzrə dövlət proqramının 2005-2015-ci il, 2016-2021 və yaxud da 2022-2026-cı il dövlət proqramının, xarici təhsil üzrə dövlət proqramının qəbul olmasına nail olub. Azərbaycan universitetdə Bolonya təhsil sisteminə keçib. Azərbaycanda xarici dildə tədris verən Qərb Universiteti, Qəbul Universiteti yaradılıb. Və bunlar Azərbaycanın uğurlarıdır. Azərbaycan Avropa ilə birlikdə qazandığı uğurlarıdır. Azərbaycanın Dağlıq Qarabağ ərazisində Rus ordusu tərəfindən qoyulan minaların təmizlənməsində Anama şirkəti Avropa İttifaqı ilə əməkdaşlıq elədi. NATO ilə əməkdaşlıq elədi. Və Fransanın Ermənistan ərazisinə yerləşməsinə gəlincə. Bu uydurma bir təsadüf ki, güya Fransa Ermənistanda müharibəyə hazırlayıb. Xeyr, bugün Azərbaycan dövləti və Ermənistan dövləti arasında əldə olunan razılıq Almata bəyannaməsi əsasında və ən əsası Brüssel görüşü ilə Praqa görüşündə qazanılan razılıq əsasında Azərbaycan tərəfi və Ermənistan tərəfi öz ərazilərinin demarkasiyası problemini həll elədi. Və Gədəbəyin Başkənd və Qazaxın dörd kəndi istiqamətində sərhədlər müəyyənləşdirildi. Bu da Avropa ölkələrinin, Avropa İttifaqının Azərbaycana, Ermənistana verdiyi xeyir. Qranada görüşündə zaten Ermənistan tərəfi və Ermənistan tərəfinin bu yaxınlarda Avropa İttifaqının və Amerika Birləşmiş Ştatlarının dövlət katibi Blinken ilə əldə olunan razılığa əsasən Azərbaycanın ərazi bütövlüyü həmin tribunada tanındı və Rusiyanın Azərbaycan ərazisini tərk etməsi razılığa alındı. Və bu razılıq əsasında qısa bir zamanda Rusiya tərəfi Azərbaycan ərazisindən iti qovan kimi qovuldu. İndi hal-hazırda Xocalı şəhərində də soyqırım törətdiyi ərazidə iti qovan kimi qovulur. Xan kəndində qovulur. Artıq istiqamət Xocavənddir və təbii ki, Əsgəran və digər ərazilərdir. O ərazilərdən də qovulacaq. Bütövlükdə Dağlıq Qarabağ ərazisindən Rus qoşunlarından təmizlənəcək. Və 44 günlük qazanılan qələbədə Avropa ölkələrinin Azərbaycana verdiyi dəstək. Ən əsası Şərqi Avropa ölkələri, Balkan Yarımadasının və təbii ki, Cənubi Avropa ölkələri Azərbaycana verdiyi dəstəklər, Qara Dəniz ölkələri, Aralıq Dəniz ölkələri, Quam çərçivəsində Azərbaycan ərazi bütövlüyünün tanınması, bəyanatın verilməsi, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının, yəni Avropa İttifaqının tərkibində Azərbaycana dəstək verməsi, NATO-nun Azərbaycana ərazi bütövlüyünə dəstək verməsi, NATO-nun katibinin Azərbaycana səfəri sübut edir ki, Azərbaycan Almaniya Federasiyasının Bundestagın Azərbaycana səfəri və Azərbaycan tərəfinin, ölkəmizin Ali Başkomandanımızın, Prezidentimizin Almaniya səfəri planlaşdırılır. Bunlar Azərbaycan-Avropa münasibətlərinin nə qədər isti olduğunun bir daha sübutudur. Azərbaycanın parlamentlərarası nə qədər Avropa ölkələrində dostluq qrupları var və ölkəmizin parlamenti dəfələrlə Strasburqa səfər edib, Brüsselə səfər edib, digər Avropa şəhərlərinə səfər edib və biz Avropa ölkələrinin iqtisadi bağımızı, siyasi bağımızı bu kəsməmişik. Ona görə də əziz izləyicilər, sosial şəbəkələrdə bilmədən, araşdırmadan Avropa ölkələrinə gəlmək yaramazlıqdır, cahillikdir, binamusluqdur, biqeyrətlikdir, şərəfsizlikdir, antimilli olmaqdır və təbii ki, qaragürükçü olmaqdır. Bu gün Avropanı pisləyən insanlar Azərbaycanı müstəmləkə ölkə kimi görmək istəyən, Azərbaycanı həmişə təpin altında görmək istəyən zehniyyətə sahibdirlər. Öz ailələrində övladlarını döyən, atasını döyən, anasını döyən,
Heç bir əxlaqi dəyər tanımayan insanlar Avropanı pisləməklə məşğuldur. Bu binamusluq, bu biqeyrətliyi Ruslar gətirib, Farslar gətirib, Ərəblər gətirib və bu gün Ərəblər Azərbaycana çox şükürlər olsun ki, gəlmirlər. Ərəblərin niyyəti Azərbaycana gəlməsi məsciddə namaz qılmaqdırmı, oruc tutmaqdırmı, Məhəmməd Peyğəmbərin kəlamlarına əməl etməkdirmi, Quran-ı Kərimin sözsüz dərk etməkdirmi? Xeyr. Mən hələ bir dənə Ərəb şeyx görmədim ki, Ərəb turisti görmədim ki, məscidə gəlsin. Bibi Heybət məscidinə gəlsin. Orada namaz qılsın. Və yaxud da Ramazan bayramında Azərbaycana gəlsin və oruç tutsun. Və yaxud da belə deyək də Məkkə ziyarətini Azərbaycanlılarla bir yerdə həcc ziyarətini həcc keçirsin və canlı yayına elan etsin ki, Ərəblərlə Azərbaycanlılar dost ölkədir. Belə bir şey mən görməmişəm. Əksinə bu gün Ərəblər də, Farslar da, Ruslar da öz dilini təlqin eləyir, öz mədəniyyətini təlqin eləyir. Ərəblərdə olan çox arvadlıq, Ruslarda olan çox kişilik, pozğunluq, fahişəlik, hamısını Ərəblər, Ruslar gətirib, Farslar gətirib Azərbaycana. Bu gün mətbuatımızda kriminal aləmə bu qədər maraq göstərilməsinin səbəbi anti-qərb təbliğatıdır. Anti-Azərbaycan təbliğatıdır. Bu gün Avropanı sevməyən insanların böyük bir hissəsi Azərbaycanı başqa ölkələrin əsarətində görmək istəyənlərdir. Öz dilində danışa bilməyən, öz tarixini bilməyən, öz keçmişini bilməyən, öz milli mənəvi dəyərlərini bilməyən insanlardır ki, bu gün Avropanı pisləməklə məşğul. Avropada ağsaqqala və yaxud da ağbircəyə girməyənlər, nə bilim, sonra nə bilim, qonaqpərvər xalq deyil. Bu yanlış bir düsturdur və yanlış bir təsəvvürdür, təfəkkürdür. Əgər bir yaşlı bir adam, ağsaqqal, ağbircək, şikəst deyilsə, sağlamlıq durumu problem, sağlamlıq durumunda problem yoxdursa, niyə o gənc nəsil nümayəndəsi məcburdur ona yer versin? Əgər onun hüququ təmin olunursa, o oturmağa maraqlı deyilsə, niyə o gəncə məcbur edirlər ki, mütləq ona yer verməsin? Bu təfəkkür, bu feodal düşüncə, bu mütü düşüncəsi Azərbaycana Ərəblər gətirib, Farslar gətirib. Namusdan, qeyrətdən danışan insanlar bir Cənub Şəhəri filminə baxsınlar. Görsünlər ki, orada nə təbliğ olunur. Namusunu, qeyrətini qoruyan, bacısını, namusunu qoruyan adam cinayət törətməməlidir. Və bir şey deyim ki, orada Rus qadını öldürə bilməyib. Öz həmyerlisini, öz qohumunu öldürür. Öldürməyə təşəbbüs göstərir. Filmin əslində kulminasiya nöqtəsi. Bu, Azərbaycan xalqını təhqir eləməkdir. Və bugün həmin o rejissor tədbirlərində Rus dilində danışır. Və tədbirləri Rus dilində təşkil eləyir. Bir dənə tərcüməçi çağırmır. Mən dəfələrlə şahid olmuşam. Avropanın keçirdiyi tədbirlərdə tərcüməçi də gəlir. Filmlərin nümayişi zamanı mən Sevil Film Festivalında iştirak eləmişdim. O festivalda fransız filmi nümayiş olunur. Alt yazısında ingilis dili, yuxarıda Azərbaycan dilində tərcümə olunur. Budur Avropa Azərbaycana verdiyi dəyər, hörmət. Və bu gün Avropa Azərbaycana məhkəmə vermir ki, niyə sən mənim yazdığım qanunları öz konstitusiyanda təsdiq eləmirsən? Əksinə Avropa sevinir ki, sən bunu səmimi edirsən. Bu gün Azərbaycanın fəxrlə deyəcəyimiz bir ombudsmanımız Səbinə Əliyeva, ona ombudsman deyirik. İnsan haqları üzrə müvəkkil. Bu da Avropanın Azərbaycanda yaratmış olduğu institutdur. Biz Milli Məclis deyirik, o Azərbaycanın qanunvericilik orqanıdır. Və biz cümhuriyyəti qurarkən parlament əsasında, qanunvericilik orqanı əsasında yaratmışıq. Bu gün tariximizə milli qurtuluş üçün kimi, tariximizə qızıl hərflərlə dediyimiz, sitayiş elədiyimiz, itaət elədiyimiz, qulu öndər dediyimiz Heydər Əliyev qanunvericilik orqanından gəlib. Ölkəmizin bugün Müzəffər Ali Başkomandanı dediyimiz, və sərkərdə dediyimiz bir şəxs, itaət elədiyimiz bir şəxs İlham Əliyev parlamentdən gəlib.
Və bu insan böyük mənada regionların iqtisadi inkişaf proqramını icra edib, Azərbaycanda yeni iş yerlərinin yaradılmasına nail olub, Azərbaycanda transmilli layihələr həyata keçirib və yaxud da Azərbaycanın böyük mənada transmilli idman layihələri, Formula 1 yarışları, Avropa oyunları, İslam Həmrəyli oyunlarının təşkilində təşkilatçısı olub, Azərbaycanda Qarabağın azad sonra Xarı Bülbül Festivalı, Vadi Poezya günlərinin təşkil olunmasına, Heydər Əliyev Fondunun birlikdə bu işi üzərinə götürüb. Bunlar hamısı nəyin hesabına? Ölkə prezidentimizin Avropa ilə diplomatik münasibətlərin sağlam qurulmasına, sağlam əsasda qurulmasının hesabına. Cənab prezident hər zaman bütün çıxışlarında ərazi bütövlüyünün vacib bir məsələ olduğunu, Dağlıq Qarabağın əsas məsələ olduğunu, Xocalı Ədalət Kampaniyasının vacibliyindən danışıb. Avropa ölkələrində buna sevinərək, qürurla ölkə prezidentinə hər zaman təşəkkürlərini bildiriblər. Ölkə prezidenti seçiləndən sonra, 5-ci dəfə seçiləndən sonra Avropa ölkələrindən təbrik məktubları gəldi. Orada Şərqi Avropa ölkələri, Balkan yarımadası, yəni Avropa İttifaqının üzv ölkələri təbrik məktubları gəldi. Fransa tərəfi, Amerika tərəfi də bəzi məsələlərdə təbii ki, Şərqi Avropa ölkələrinə təklif edir ki, gedin İlham Əliyevi təbrik edin. Yaxşı deyil. Çünki Fransa tərəfi Azərbaycanı güclü görmək istəyir. Azərbaycanı demokratik görmək istəyir. Demokratik seçki keçirməyi bacaran ölkə görmək istəyir. Azərbaycanı Rus əsarətində görmək istəmir. Rus əsarətində olmasını istəmir. Azərbaycanda Rus əsarətini qəbul edən nəslin Azərbaycanı idarə etməsini istəmir. Rus əsarətini qəbul edən SSRİ nəslinin korrupsiyasından, insan haqlarının pozulmasını istəmir. Bu gün bütün sahələrdə Azərbaycanda SSRİ nəsli var ki, o Azərbaycanı yaramazcasına, xuligancasına, binamuscasına idarə edir. Ona görə də mən SSRİ nəslindən nifrət edirəm. O nəsil Azərbaycana ziyan vurub, 37-ci repressiyasını gətirib, danosbazlığı gətirib, qohumbazlığı gətirib, tayfabazlığı gətirib, feodal adətləri gətirib, pedofilliyi gətirib, Azərbaycanda erkən nikahları gətirib, Azərbaycanı kriminal ölkəyə çevirməyə cəhdlər edib. Ona görə də əziz dəyicilər, əziz dostlar, bu gün hakimiyyətin dəyişib-dəyişməməsi önəmli deyil. Və bu gün ölkəmizi Mehriban xanım Əliyeva idarə eləsə, Heydər Əliyev də idarə eləsə, Arzu xanım Əliyeva, Sevil Əliyeva idarə eləsə belə, Azərbaycan xalqı özü dəyişməlidir. Azərbaycan xalqı bu gün öz alternativlərini yetişdirə bilmədi. Bu gün ölkə prezidenti qədər vətənpərvər, milli maraqlarına xidmət eləyən, balanslaşmış xarici siyasəti uğurla həyata keçirə bilən bir siyasətçi yetişdirə bilmədi. Gəlin etiraf eləyək. Bu gün Rusiyanın işğal siyasətinə boyun əyən Əli Kərimli, İsa Qəmbər, Arif Acılı, İlqar Məmmədov, hamısı İlqar Ağazadə, hamısı Rus işğalını boyun əyiblər. Bunlar Rus əsarının təsiri altında yaşayıblar. Rus əsgərinin ayaqqabısını siliblər. Rus ordusunda qulluq eləyiblər. Və onların havası ilə oynayıblar. KGB-nin çətiri altında, mühafizəsi altında yaşayıblar. Ona görə də Əlifəz Elçibəy kimi vətənpərvər, Əlifəz Elçibəy kimi mərd, təmiz, vicdanlı insanın qədrini bilmədilər. Bu gün sadəcə onlar bəraət üçün Əlifəz Elçibəyə və Rəsulzadəyə sitayiş eləyirlər. Heydər Əliyevə sitayiş eləyirlər. Çünki Heydər Əliyev də vətənpərvər idi. Heydər Əliyev də mərd idi. Heydər Əliyev də cəsarətli idi, cəsur idi. Rus əsarətini qəbul etməyən bir adam idi. Naxçıvanda Azərbaycanın istiqlal bayrağını Əfləttin Cəlilovla bir yerdə dalğalandırması, 20 yanvar hadisəsinə siyasi qiymət verməsi, Xocalı faciəsinə siyasi qiymət verməsi bunun bariz nümunəsidir. Rus-Çeçen müharibəsində Çeçenlərə yardım eləməsi, Azərbaycanın üzünü iqtisadi mənada, siyasi mənada Avropa Şurasının Azərbaycan üzv elədi. Mətbuat üzərində senzura ləğv elədi. Azərbaycanda
məhkəmə üzərində senzuranı ölüm hökmünü ləğv elədi. Azərbaycanı demokratik azad ölkəyə çevirdi. Özünün müstəqilliyinə 18 oktyabr təməllərinə, 28 may istiqlal bəyannaməsinə əsaslanan bir konstitusiyanı hazırladı. Hüquqi baza yaratdı. Biz bunları ölkəmizin ilk dəfə müstəqillik dövründə, müstəqilliyini elan etdiyi dövrdə 1918-ci il dekabrın 7-sindən sonra ikinci dəfə tarixdə ikinci dəfə Heydər Əliyev Rəsulzadədən sonra parlament seçkilərini həyata keçirdi. Budur Azərbaycana verdiyi xidmət, qiymət. Mən Vidadi İskəndərliyə sənədlə, faktla göstərirəm ki, Heydər Əliyev Azərbaycanın qurucusudur. 18 oktyabrda 43 istiqlalçı millət vəkilləri arasında Azərbaycanda Heydər Əliyev bəlkə də 4 prezident ölkədə olub. Mütəllibov, Elçi bəy, Heydər Əliyev və İlham Əliyev. Və ola bilər gələcəkdə Mehriban Əliyev olsun və yaxud da Heydər Əliyev olsun və yaxud da Arzu xanım və ya Sevil xanım Əliyev olsun. Fərq etməz. Amma tarixdə Heydər Əliyevdir ki, parlamentdə təmsil eləyən bir istiqlalçı millət vəkili statusu var. Bu gün Heydər Əliyevi ulu öndər deyən insanların böyük bir hissəsi bu faktı belə bilmirlər. Heydər Əliyevin Əbfəz Elçibəyin həyatını xilas elədiyini bilmirlər. 1975-ci ildə necə olur ki, KGB-nin Rus əsarətini qəbul etməyən bir adamı Sibirə göndərəsən, katorqaya düşərgəsinə göndərəsən və onu hər şeydən məhrum eləyəsən, universitetdən qovalayasan və birinci katib olasan və onu əlyazmalar institutunda çalışmağı üçün, dissident olmaq üçün, millətçi olmaq üçün ona imkan yaradasan, tribuna verəsən, tarixini araşdırasan, Cumhuriyyətimizin qanunverici orqanının Bakıdakı binasında və Nino Qızlar Məktəbinin, Tağıyevin tikdiyi binanın binasında, mən orada olmuşam, ona görə tam məsuliyyətlə deyirəm. Həmin binada bir tarixçi kimi, təyqatçı kimi, cumhuriyyəti təyqatçı kimi təmsil eləyəsən. Bu dövlətçilik xidmət deyil, dövlətçiliyi maraqlarına xidmət deyil. Nədir bəs? 70-ci illərdə qadağan olunmuş Azərbaycan xalqının, Türk xalqının milli mənəvi dəyəri sayılan Nəsimini Cavidannaməsi əsasında və Xürrəmilər hərəkatını Ərəb işğalına qarşı, Ərəb əsarətinə qarşı Türk xalqlarını əsarətdən xilası üçün müqavimət yaradan Babəki və bizim Türk xalqlarının kökü olan, Türk xalqlarının atası sayılan Dədə Qorqudu, Koroğlunu, qəhrəmanlıq dastanını və məhəbbət dastanı olan Leyli Məcnun dastanını əsasında, Əsli Kərəm dastanı əsasında film əsəri gətirməyinə yaşıl işıq yandırasan, bu milliyyətçilikdir, bu dissidentlikdir, birinci katib olaraq dissidentlikdir. Türklük ruhunda olmaq, Türkçü olmaqdır. Heydər Əliyev bir millət, iki dövləti məhz bu səbəbdən deyirdi. İndi siz təsəvvür eləyin, Qazaxıstan özünün dilini türk dili eləmədiyi halda, Qırğız, Türkmən, Özbək, özünə türk demədiyi halda, türk yazmadığı halda Heydər Əliyev bunu səmimi etiraf eləyib. Necə Azərbaycan özünə türk demək imkanlarını qoruya bilər? Baxın, Rəsulzadə Əbülfəz Elçibəyin müdrikliyi onda oldu ki, millətimizə öz kimliyini verdi, türk olduğunu dünyaya təlqin elədi, dilimizi özümüzə qaytardı, kökümüzə qaytardı və bu alqışlanacaq bir addımdır. Firidun Ağasıoğluya, Nəsib bəy Yusifbəyliyə insani təşəkkürlər. O insanlar türk dili elədi, talışlar özünü türk saymaq əvəzinə özünə talış elan etdi və özünün bir separatçı, rusların dəstəyi ilə separatçı Talış-Muğan Respublikası yaratdı. Ləzgilər özünə Sadvar Respublikası yaratdı. Sovet Muğan Respublikası Sovet dövründə yaratdılar. Azərbaycan işğal olunandan sonra. Və Stalin Azərbaycan xalqını əzmək üçün türkləri bir qismini Türkistan, bir qisminə Azərbaycan deyərək Azərbaycan türklərini türk dünyasından qopardı. 47-53-cü ildə öz vətənlərinə didərgin elədi. Bunu ruslar elədi. Ruslar özünə türk deyən ziyalıları repressiya elədi 37-ci ildə, güllələtdirdi. Və biz atırıq günahı Mirzəfər Bağırovda.
Bunu Stalin eləyib, bunu Rusiya Kreml eləyib, Kremlin göstərişini icra olunub. Markaryan, Mikoyan, bunlar hamısı Rus casusları idi. Və bunlar öz vətəninə xəyanət elədiyi üçün, ermənilərə xəyanət elədiyi üçün, azərbaycanlılara, yəni o zaman xalqlar dostluğu deyilirdi, qonşu ölkəyə xəyanət elədiyi üçün onlar istintaqa aparıldı Xruşov tərəfindən. Və ruslar o qədər biç xalqdır ki, hətta bizim Türkmənçay müqaviləsindən, Gülüstan müqaviləsindən Azərbaycanın sərhədlərini elə müəyyənləşdirdilər ki, Albaniya dövlətinin sərhədləri ilə Atropatena dövlətinin sərhədləri kimi müəyyənləşdirdilər. Baxın, bu gün Avropanı pisləyən yaramazlar Göyçəni, Zəngəzuru, İrəvanın alınmasını etiraz edirlər. Niyə? Baxın, mən bir söz deyim. Avropanın bir dənə xoşuma gələn bir xüsusiyyəti var ki, güc qarşısında güc nümayiş etdirir. Yəni güc qarşısında onun gücü də təbii ki, onun intellektidir. Onun dünya görüşüdür. Onun təhsilidir. Onun iqtisadi resurslarıdır. Və bir şey deyim ki, Azərbaycan İrəvana girsə, Zəngəzura girsə, Azərbaycana qarşı sanksiyalar edəcəklər. Bu uydurma bir şeydir. Birincisi, Azərbaycanın iqtisadi qüdrəti, iqtisadi imkanları o qədər çoxdur ki, təbii sərvətlər o qədər zəngindir ki, Azərbaycan heç kim sanksiya eləyə bilməz. Gücü çatmaz eləməyə. Çünki Azərbaycan kökü olan, tarixi olan, qədimliyinə seçilən bir şeydir. Bunu Azərbaycan Rusiya ilə tay tutma şərəfsizlikdir, binamusluqdur, vətən xainliyidir, antimilli olmaqdır. Birincisi Rusiyanın tarixi İvan Grozundan başlayır. Və Azərbaycanın tarixi isə eramızdan əvvəl 2500 ildən başlayır. Midiyadan başlayır. Midiya yarananda Rusiya anlayışı, Rusiya dövləti yox idi. Rus milləti yox idi, Rus xalqı yox idi. Ona görə də Azərbaycanı Rusiyalarla tay etmək olmaz. Bunu kimlər eləyirlər? Rus casusları eləyirlər. Rusiyaya tulalıq eləyənlər eləyirlər. Bugün xaricdən qrant alan, qaçaqmalçılıq eləyən insanlar Rus casuslarıdır. Bugün siyasi məhbusların siyasında olan hamısı Rus casuslarıdır. Və dindar olan insanların böyük bir hissəsi İran casusu ortaya çıxdı. Ona görə də əziz izləyicilər, əziz dostlar, Avropanı pisləyən insanlar birinci növbədə papaqları qoyub fikirləşsinlər ki, nə edirlər, nə etmək istəyirlər. Mənim deyəcəyim bu qədər. Mənə elə gəlir ki, yetərincə bu fikirləri xeyli müddət ərzində açıqlaya bildim, xeyli müddət ərzində izah edə bildim. Bizim qorxacağımız, çəkinəcəyimiz bir məsələ var. Vətənimizi, müstəqilliyimizi itirmək. Baxın, mən Mirşahin Ağayevin bəzi fikirlərindən razılaşıram, bəzi fikirlərindən razılaşmıram. Bir fikirlə razılaşmıram ki, Azərbaycanın Rus əsarətinə məruz qoyub Avropadan qopmaq yanlışdır. Azərbaycanın Rus əsarətinə məruz qoymamalıyıq. Rusiya bizim dostumuz deyil, müttəfiqimiz deyil. Bu gün mən ümumiyyətlə qınayıram ölkə prezidentini ki, ora getməməlidir. Baxmayaraq ki, Kreml şəhərini, Kremlin özünü Şirvan memarı kərəmli salıb. Baxmayaraq ki, Heydər Əliyev mərdcəsinə, vətəninin namına Rus əsarətini qəbul etməyib və 20 yanvar hadisəsinə, Xocalı faciəsini ruslar törətdiyini açıq etiraf etməyi bacaran, Rus Çeçen müharibəsini Çeçenlərə dəstəkləyən cəsarətli bir, cəsur bir prezident olub. Heydər Əliyevin misilsiz xidmətləri Kremldə hər zaman gündəm mövzusu olub. Və ədalətsizcəsinə Qarbaçov onu siyasi bürodan uzaqlaşdırıb. Və bu da SSR-in sonunu gətirib. Heydər Əliyev əslində SSR-ini qorumaq yox, SSR-in modelinə bağlı olmaq yox, Türk xalqlarını Rus əsarətindən qoruyacaq tək lider Çingiz xandan sonra, Teymurdan sonra Türk imperiya ənənəsini SSR məkanında yaratmağı bacaran cəsur bir sərkərdə kimi tarixə qızıl hərflərlə yazılıb və SSR-in miqyasında Türk xalqlarının
Pan-Türkizmə görə 37-ci ildə represiya olunan insanların həyatını xilas edib. Baxın, məhz Hüseyin Cavidin ənənəsini Naxçıvan Muxtar Respublikasında yubileyini keçirmək, bir Muxtar Respublikanın Ali Məclisinin sədri kimi keçirmək 37-ci represiyasına zərbədir. Və bu represiyanı pisləməkdir. Mən bir daha qeyd etmək istəyirəm ki, əslində cənab Prezident İlham Əliyev öz atasına görə, ölkəmizin qurucusuna görə Kremlə gedib. Bəlkə də buna görə bəraət vermək mümkündür. Bir daha qeyd etmək istəyirəm ki, əslində bu görüşdə iqtisadi məsələlər müzakirə olunacaq. Çünki siyasi məsələdə Rusiya heç bir zaman Azərbaycana dost olmayıb və olmayacaq. 22 fevral əslində Azərbaycanda fərqli yoxlanıla bilər. Mənə elə gəlir ki, biz bunu davamını məhz Hafiz Elçi bəyin dövründə də yaşamışıq. Hafiz Elçi bəyin dövründə də Rusiya Azərbaycana dost müttəfiqlik bəyannaməsi imzalanmışdı və bunun qarşılığında Azərbaycana 25 may 1993-cü ildə Xəzər dəniz hövzəsindən Azərbaycan ərazisində tərk etməyə, iti qovan kimi qovulmağa nail olmuşuq. Və əslində Əfəz Elçi bəy də müzəffər bir ali başkomandan statusu ilə və dünyada demokratiyanı bərqərar etmiş bir lider kimi tarixdə qızıl hərflərlə yazılan bir fikir adamı, bir filosof, bir ideoloq kimi tarixə düşüb. Ona görə də əziz izləyicilər, mən elə gəlir ki, bu görüşün Azərbaycan üçün çox ziyanlı sayılacaq tərəfləri var. Rusiya ölkə prezidentimizə təzyiqlər edə bilər və ədalətsiz bir münasibət göstərə bilər və birmənalı şəkildə ikili standartlarla yanaşa bilər. Və bu görüşün mənə elə gəlir ki, Azərbaycan tərəfi çalışmalıdır. Azərbaycanın Rus əsarətindən çıxması tələbini irəli sürsün və Ermənistan tərəfinə kömək məqsədinə, Gürcüstan tərəfinə kömək məqsədinə Azərbaycan tərəfi tələb edə bilər ki, dərhal Gürcüstanda Rus hakimiyyətinin getməsini tələb edə bilər və yaxud da belə deyək də Ermənistandan Gümrü şəhərindəki Ermənistan-Türkiyə sərhədindəki hərbi bazanın çıxarılmasını tələb edə bilər. Çünki Azərbaycanın buna haqqı çatır, çünki Ermənistanın qurulan ərazidə tarixi Azərbaycan ərazilərdir. Mənə elə gəlir ki, İlham Əliyev bunu qapalı masa arxasında bunu tələb edə bilər və bu Azərbaycan dövlətinin Ermənistana köməyi ola bilər. Nəzərə alsaq ki, Azərbaycan ərazisində 30 min erməni yaşayır və erməni əsilli şəxslər Azərbaycanın dövlət orqanlarında multikultural dəyərlər əsasında yaşayır və vəzifədədirlər və onlar təbii ki, heç bir halda onlara diskriminasiya edilmir, onlara qarşı heç bir ayrı seçkilik edilmir. Erməni dildə də danışırlar və Azərbaycan dildə də danışırlar. Heç bir onlara qarşı qanunla heç bir məhdudiyyət qoyulmur. Çünki Azərbaycan çox millətli ölkədir və multikultural ölkədir və Azərbaycanda bütün konvensiyalar, beynəlxalq konvensiyalar uğurla icra olunur. Ona görə də əziz əzizlər, mənə elə gəlir ki, bu görüşün də Azərbaycan üçün tələb nöqtəyi nəzərdən, məsuliyyət nöqtəyi nəzərdən riskli görüşdür və mən bunu riskli hesab edirəm. Azərbaycanın zərərinə hesab edirəm. Ona görə də mənə elə gəlir ki, biz cənab prezidentdən çox yüksək tələblər irəli sürməliyik ki, çünki qalib ölkədir, Rusiya üzərində qələbə qazanan ölkədir. Dağlıq Qarabağ ərazisində artıq bütün mənalarda təmizlənmiş ölkədir və mən hesab edirəm ki, Rusiya tərəfindən korrupsiyanın dərhal yığışdırılması, tərtər işinin dayandırılmasını ölkə prezidenti tələb edə bilər. Ölkədə seçki saxtakarlıqların baş verməsinin Rus cəsusları tərəfindən törədildiyini açıqlaya bilər mətbuat vasitəsilə. İstər parlament seçkilərini, istər prezident seçkilərini, istər bələdiyyə seçkilərinin Rus cəsusları tərəfindən törədildiyini, müəllimlərin bu işi alət edildiyini bildirə bilər. Və yaxud da ölkəmizin beynəlxalq təşkilatlar qarşısında qeyri-azad, qeyri-demokratik ölkə kimi təqdim olunmasında Rus cəsuslarının xidmətləri olduğunu bildirə bilər, açıqlaya bilər mətbuat konfransı vasitəsilə. Yəni, bunlar ölkə prezidentimizin
cəsarəti ola bilər və mən ümidvaram ki, bu baş verə bilər. Ona görə də qətiyyən biz bundan qorxmalı deyilik. Biz haqlı tərəfik və hesab edirəm ki, Sovet hökumətinin yıxılmasında elə Rus şovinizmi, Rus faşizmi rol oynayıb. Ən başda Vladimir Putinin rolu olub. Vladimir Putin SSR-in dağılmasını xahiş edib. Elə təkcə KHÇP hadisəsinin törədilməsində KGB iştirak edib. KGB hakimiyyəti zəbt eləmək istəyib. 93-cü ildə Rusiyada Dövlət Dumasına silahlı hücumunun təşkilində Vladimir Putin dırnaq arasında iştirak edib. Rusiyanın, Rus xalqının düşməni Vladimir Putin. Korrupsiyoner olmasında, avtoritar rejim qurmasında iştirak edib və Ukrayna ərazisinə, Gürcüstan ərazisinə, Moldova ərazisinə hərbi müdaxilə eləyərək BMT-nin nizamnaməsini pozub, beynəlxalq hüququ pozub, Azərbaycan ərazisində qanunsuz hərbi birləşmələri yerləşdirməklə bu cinayətləri törədib, Tərtər cinayətini törədib, Bərdədə raketləri vurub, Rusiyanın rəhbəri vurub bunu. Və Volkov kim idi, Vardanyan kim idi və yaxud da qondarma Arsaq rejimi kim idi ki, Rusiyanın icazəsi olmadan bu respublikanı yaratsın? Bunu Putin yaradı və Putin Azərbaycanda düşməndir və düşmən bir liderdir, düşmən rəhbərdir və bunu ana müxalifət liderləri də bildirirlər. Və ölkə prezidenti də bunu cəsarətlə nə vaxtsa bildirəcək və Şuşa bəyannaməsini əsas götürüb Putinin masasına qoya bilər, deyə bilər ki, siz bizə düşmənçilik eləmişsiniz, bizi Türkiyə ilə düşmən eləmişsiniz, bizi hətta qoymamışsınız ki, Qarabağda biz Türkiyə səfirliyini açaq, Türkiyənin hərbi bazasını yaradaq, Ağdamda hərbi bazasını yaradaq. Yəni, ölkə prezidenti bu cəsarəti göstərəcək, mən sizə əminliklə deyirəm, tam məsuliyyətlə deyirəm, ona səs vermiş, onu dəstəkləyən bir vətəndaş olaraq deyirəm, ölkə prezidenti bu cür cəsarətə, şücaətə sahibdir və mənə elə gəlir ki, bunu artıq biz dünya ictimaiyyətinə açıqlamalıyıq. Və mən buradan açıqlamaq istəyirəm ki, qorxmadan, çəkinmədən biz Rusiyanın cəsur şəbəkəsindən qorxmuruq və biz sonuna qədər hamımız ölkə prezidentinin ətrafında sıx birləşməliyik. Bir daha hər birinizə təşəkkür edirəm. Azərbaycan xalqına böyük uğurlar və şücaətlər arzulayıram. Yaşasın müzəffər ordumuz, yaşasın müzəffər Ali Baş Komandanımız, Cənab Prezidentimiz. Sizə Moskva görüşündə böyük müvəffəqiyyətlər arzulayıram. Sağ olun, atamız var olsun.